Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xalq artisti Naibə Allahverdiyeva sosial şəbəkədə paylaşım edib. Oxu24.com Baku VS istinadən xəbər verir ki, aktrisa şəxsi Instagram hesabında yeni videosunu izleyiciləri ilə bölüşüb. Şəhidlərimizin vəfatından qəhərlənən Allahverdiyeva gözyaşları içində təcavüzkar düşmənimiz ermənilərə qarxış edib. Ermənilər Allah sizə bəla versin. Dünya var olduqca ahnaneniz əskik olmasın. Arzularınız ürəyinizdə qalsın. Allah səsinizi də eşitməsin. Daha sonra aktrisa rus dilində sizi ləntəliyirəm. Sizi lənətə gələsiniz sözlərini söyləyib.